Xanımlar və cənablar, qarşılayın. Verilişin aparıcıları Nigar Sabir qızı və Ceyhun Əli. Hər vaxtınız xeyir olsun, istəyirli tamaşaçılar. İctimai televiziyanın efrində 2020-ci ilin ilk diqqət mərkəzi yekun proqramıdır. Telemekanın ən geniş formatlı talk show-su ilə qarşınızdayıq. Xoş gördük sizi. Cəmiyyətdəki ən kiçik birlik ailədir. Ailə hər zaman şərq, xüsusilə müsəlman ölkələrində müqəddəs hesab edilib. Azərbaycanın isə hələ qədimdən öz ailə adət-ənənələri var, yəni ailə modeli. Təəssüf ki, bir çox ailələr bugün bu dəyərlərdən çox uzaqdır. Bu da son nəticədə onların dağılmasına gətirib çıxarır. Bugünkü mövzumuz cəmiyyətdə sos siqnalı çalınmasına bərabərdir. Ailələrin dağılması və boşanmaların artması. Diqqət Mərkəzi Yekun proqramının bugünkü mövzusu adı çəkilən problem barədədir. Beləliklə, mövzunu müzakirə etmək üçün qonaqlarımızı studiyaya dəvət edirik. Qarşılayın. Millət vəkili Tahir Rızayev. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin şöbə müdiri Elgün Səfərov. Vətəndaş İctimai Birliyinin sədri Günel Səfərova. Hüquqşünas Fərhad Mehdiyev. Sosioloq Əhməd Qəşəmoğlu. Və nəhayət sonuncu qonağımız psixoloq Aytən Ərəkbərova. Hər birinizi salamlayırıq, xoş gəlmişsiniz, hörmətli qonaqlar. Tahir, mən sizdən başlamaq istəyirik. Hər bir ölkədə ailəyə yanaşma tərzi fərqlidir. Azərbaycanda ailə dəyərləri hər zaman ən öndə gəlib. Necə düşünürsünüz, bugün ailələrdə bu dəyərlərə nə dərəcədə əməl edilir? Vətən kimi, torpaq kimi ailə də müqəddəsdir. Bu müqəddəsliyi qorumaq, cəmiyyəti inkişaf etdirməkdir. Cəmiyyətin müqəddəsliyini qorumaqdır. Eləcə də bütöv ailələrdə sədaqətli vətəndaşlar yetişdirilir və sədaqətli vətəndaşların yetişdirilməsi, onların ərsəyə çatdırılması vətənə xidmətdir, torpağa xidmətdir. Ona görə də bugün ailə dəyərlərini qorumaq hər bir insanın borcudur. Əlbəttə ki, Azərbaycan öz ailə dəyərlərinə görə bir çox ölkələrə dünya vaxtı ilə örnək olub və bugün də müəyyən cəhətlərinə görə örnəkdir. Lakin bizi təəssüfləndirən odur ki, son dövrlər ailə problemlərinin müəyyən qayda şirdilməsi, ailələrin dağılması, ailələrə müəyyən qaydada istər valideynlər tərəfindən, istər yad ünsürlər tərəfindən müdaxilələrin olunması hər bir Azərbaycan vətəndaşını düşündürür və elə bilirəm ki, bu cəmiyyətə də öz mənfi təsirlərini göstərir. Əgər bir statistikaya nəzər sarsaq görərik ki, son illər Azərbaycanda nikaha girən ailələrin dağılmasında artım müşahidə olunur. Hər nikaha girən ailə artıq dörddə biri boşanmaqdadır. Bu ciddi təşviş doğuran, düşündürən bir haldır ki, əgər biz bir neçə illər bundan əvvəl öz ailəmizi qoruya bilirdiksə, öz ailəmizi möhkəmləndirə bilirdiksə və öz ailə dəyərlərimizə görə dünya nümunə ola bilirdiksə, artıq biz indi ailələrdə müəyyən səhvlərə, müəyyən münaqişələrə yol açmış oluruq. Və bugün niyə qoruya bilmirik, Tahir müəllim? Bilirsiniz, bu müəyyən qaydada dünyada baş verən ziddiyyətlərlə əlaqədardır, sosial şəbəkələrin artımı ilə, informasiyaların çoxalması ilə əlaqədardır. Ancaq yenə deyirəm, nə qədər münaqişələr, problemlər yaransa da, bir Azərbaycanlı olaraq biz gələcəyimizi düşünürsə, ailəmizi möhkəmləndirməliyik. Çünki, yenə deyirəm, ailənin möhkəmliyi ancaq bugün üçün deyil, bizim gələcəyimiz üçün çox vacibdir. Tahir müəllim, bildirirsiniz ki, dünyada gedən proseslər, sosial şəbəkələrin inkişafı və s. bunlar boşanmaların əsas səbəblərindən biri kimi göstərilir. Amma bugün dünyada uğurlu ailə modeli axtarılır. İstər Qərbdə, istər Avropada, istər Şərqdə bu ənənə kökə bağlanır. Elgün müəllim, 20 il əvvəl ailə deyəndə tam başqa təəssürat yaranırdı. İstər ailəli insanlarda, istər subay insanlarda.
bugün ailə deyəndə nə təsəvvür olunur? Ümumiyyətlə, Azərbaycan ailə modeli, necə ki, 20 il qabaqda, 50 il qabaqda, 200 il qabaqda həmişə ən yaxşı modellərin sırasında olub. Sonuncu 2014-cü ildə Böyük Britaniyanın 51 ən yaxşı ailə modellərinə çap edilmiş Böyük Britaniyanın elmi araşdırma jurnallarına Azərbaycan ailəsi 51 ən yaxşı ailə modellərinə sayılır. Bu bir nümunədir. Problemə qayıdaq, cəmiyyət dəyişir. Cəmiyyətdə problemlər də dəyişir. 20 il qabaq biz Azərbaycan cəmiyyətində kommunal, işıq, qaz, su problemləri görürdüksə, bugün problemlər də dəyişibdir. Məişət zorakılığı zəmində zorakılıq amilləri var, fiziki, cinsi, iqtisadi asılığın yaradılması problemləri gündəmdədir. Sıralarda gedən problemlərdir. Boşanmalara biz səbəblərini göstərsə, rəsmi şəkildə 75%-i göstərir ki, bir-birinə başa düşməməsini, dil tapmamasını, ancaq ki, bizim araşdırmalara əsasən məişət zəmində həm də boşanmaların səbəblərini birinci üçlükdə sonsuzluq, narkotik və alkoqol içkilərinin istifadə edilməsi və eyni zamanda cəmiyyətdə stereotiplərin inkişaf etdirilməsinə gətirən amillərdən biridir. Bu, həm Azərbaycan demografik inkişafın uşaq əmsalı ilə də təsir göstərən amillərinə də gətiribdir, həm vətəndaşların sağlamlığına birbaşa təsir göstərən məqamlardan biridir. Günel xan, bax, Elgün müəllim də, Tahir müəllim də qeyd etdi ki, keçmişdə ailə, Azərbaycan ailəsi hər kəsə bir nümunə idi. Amma bugün təəssüf ki, ailə nümunəsi demək olar ki, çox azdır. Siz səbəblərini nə də görürsünüz? Hər iki çıxışda ümumiyyətlə belə bir məqam var idi ki, dünya dəyişir. Ümumiyyətlə, ailə modelinə təsir yalnız Azərbaycan üçün spesifik deyil. Dünyanın dəyişməsi, texnologiya əsrinin gəlməsi və insanlar arasında münasibətin fərqli bir forma alması bütün ailə modellərinə təsir edir, yalnız Azərbaycan ailəsinə deyil. Mən tam olaraq ümidsiz deməzdim ki, Azərbaycanda indi ailə modeli tamamilə kökündən yox olubdur və yaxud ailə modeli anlayışı çıxıbdır. Sadəcə, mən düşünürəm ki, bu dünyada baş verən dəyişikliklərin təsiridir. İnsanlar arasında münasibət olmalı. Biz ümumiyyətlə bir suala cavab verir ki, ailə nədir? Ailə iki insanın könüllü şəkildə bir yerdə yaşamasına verdiyi bir qərardır. Bunun səbəbləri çox ola bilər. Bu, həqiqətən hər iki nəfər könüllü olaraq mı bu qərarı verir, ailə həyatına girir? Ailənin qurulması, ümumiyyətlə əvvələ baxmaq lazımdır ki, necə baş verir. Bu, valideynlərin istəyi ilə mi olur? Burada hansı amillər rol oynayır? Və düşünmürəm ki, ümumiyyətlə, indi Azərbaycanda tamamilə ailə modeli, anlayışı sıradan çıxıb. Yox. Amma bu da bir sadəcə, fakt, Günel xanım. Valideynlərin elə hallar olur ki, valideynlərin razılığı ilə evlənənlər sevib ailə quranlardan daha xoşbəxt olur. Bu da var. Bəli, bəli. Belə hallar da var. Amma ki, mən düşünürəm ki, ümumiyyətlə, biz ailə modelinə baxanda biraz geniş baxmalıyıq və cəmiyyəti ümumiyyətlə analiz etmək lazımdır ki, nəyə görə biz əvvəlki nümunələri götürmürük. Gəlin belə danışaq da, axı bizim özümüzdə hər hansı bir məsələ ilə bağlı əvvəlki fikirdə deyilik. Hal-hazırda bu texnologiya əsri özünün gətirdiyi müsbətlərlə yanaşı, bizim özümüzə daha çox qapanmağımıza, insanlarla ünsiyyətdən daha çox, deyək ki, texnologiya ilə ünsiyyətimizə gətirib çıxardıb. Deyək, əvvəl biz ailə olaraq bir masanın ətrafında oturub gündəlik məsələləri müzakirə edirdik. İndi bir masanın ətrafına baxsaq, hamı əlində telefon, planşet. Bütün məsələlər orada həll olunur. Hətta mən sizə deyərdim ki, bəzi ailə modelləri görürəm ki, biri bir otaqdan digərinə zəng eləyərək çağırır və yaxud WhatsApp-ına yazaraq, mesajlaşaraq çağırır. Bunların hamısının təsiri olacaqdır. Sözsüz ki, bundan sonra da bu təsirlər göstərəcəkdir. Lakin mən düşünürəm ki, burada biz müzakirə etməliyik ki, necə eləyək ki, Azərbaycanın özünün müsbət dəyərləri var, müsbət ənənələri var. Biz necə onu ailələrdə qoruyaq, saxlayaq, onu necə mühafizə edə bilərik? Ümumiyyətlə, ailə bizim hər birimiz üçün çox müqəddəs bir yerdir. Çox bizim rahat olduğumuz, bizim komfort zonamızdır, ailəmiz, evimiz. Bunu, müsbət dəyərləri necə saxlaya bilərik? Bunu daha çox istəyərdim biz müzakirə eləyək. Bəli, boşanmaların sayı artıbdır, bunun səbəbləri var. Mən bir hüquqşünas kimi də razıyam ki, riskli ailələr bir yerdə qalmağındansa ayrılmaqları yaxşıdır. Sadəcə, baxmaq lazımdır ki, hansı səbəbdən bu ailələr dağılır. Əgər biz görsək ki, buradakı səbəblər kifayət qədər əsaslı deyil, deməli, biz artıq bundan mübarizə aparmalıyıq. Həm icma olaraq, həm ictimaiyyət olaraq, həm də ki, sözsüz ki, dövlət qurumları bununla bağlı artıq araşdırmalar aparmalıdırlar, təkliflər hazırlamalıdırlar ki, bəlkə bizim ailə modelimizə
baxışımızı dəyişmək lazımdır. Bunu müzakirə etmək lazımdır ki, biz yeni modeli necə görürük? Hansı uğurlu modeli biz istifadə eləməliyik və hansı dəyərləri saxlamalıyıq ki, uğurlu olaq? Əhməd müəllim, yeni ailə modeli daha çox müzakirə olunur. Günel xanım da bildirdi. Yeni ailə modelində nələrə çatmaq lazımdır? Ailənin formalaşmasında ən başlıca amil nədir? Çünki bu gün biz ailə adını qorumaq üçün münasibətləri imitasiya edən ailələr də görürük. Həqiqətən də ailəsini qorumaq istəyən belə deyək, birlikləri də görürük. Və son nəticədə boşanan və bu boşanmaların sayı çoxalıb bunu bildirdik. Boşanan ailələri daha çox görməyə başlamışıq. Mən böyük təəssüf hissi ilə deyim ki, bugünkü vəziyyətdə Azərbaycan ailəsi heç vaxt olmayıb. Yəni, ailədə çox böyük gərginlikdir. Bəs təsəvvür elində deyilir, 25%-dən artıq əgər hər 100 ev nikaha girəndən artıq boşanırsa, təsəvvür eləyin ki, ondan 2 dəfə də artıq evdə gərgin münasibət var. Çünki əgər bu boşanma varsa, 25%-dən artıq, elə 2 qatda artıq evdə dalaşma, vuruşma, gərginlik var. Və bu da sadəcə 2 ər-arvadın problemi deyil, Azərbaycanın yeni nəslinin problemidir. Çünki yeni nəsil həmən gərginlik olan ailədə böyüyür. Ona görə çox böyük həyəcan təbəli çalmaq lazımdır. Boşanma nəticədir. Bunun səbəbləri var. Səbəblərin deyil. Burada da deyilir, dünyada o sürətlə qloballaşma bir prosesi gedir. 30 il qabağa qədər Azərbaycanda evlənmək istəyən gənc oğlanın da, gənc qızın da bir stereotip var idi. O bilirdi ki, evlənəndə bunun bir evdə ər borcu nədir? Bunun yəni həyat yoldaşının borcu nədir? Yəni bunu 100 illərdir hər kəs bilirdi. Amma ki, bu sürətlə ki, bu dəyişiklik baş verdi ha. Biz özümüz o baş verən dəyişikliklərə adekvat olan tənzimləyici işlər görə bilmədik. Yəni, əgər o baş verən dəyişikliyə adekvat biz əgər tənzimləyici mexanizmlər qura bilsəydik, bu cür gərginlik olmazdı. Hər bir davranışın formalaşmasında 4 mühüm faktor çox güclü rol oynayır. Bu, bir insanın fitrətidir, o yəni fitrət. Potensial daxili aləmi, gen yaddaşı, qanı, belə deyək. İkinci mühit, üçüncü aldığı informasiyalar, dördüncü dəyərlər. Bax, ən dağıdıcı olan cəmiyyətdə məsələ dəyərlərin dəyişməsidir. Çünki min illərdir ki, bütün müdrik insanlar, dahi insanlar bizə nə deyir? Deyir ki, çalışın ki, cəmiyyətdə mənəvi dəyərlər öndə olsun. Bunu elə belə gəlişi gözəl söz deyir. Hər hansı kiçik bir sosial sistem olsun, ailə olsun, haror olsun. Mənəvi dəyər öndə olanda o sosial sistem öz-özünü tənzimləyir, ahənglər olaraq tənzimləyir. Bu cəmiyyətin qanunudur. Bu elə bir. Amma harda ki, mənəvi dəyərlə sıxışdırıldı, arxa plana keçdi, o qaçılmazdı ki, hökmən orada çoxlu gərginlik olacaq, orada xoşa gəlməz hadisələr olacaq, əcaib hadisələr baş verəcək. Qabaqçı vaxt mənəvi dəyərlər ailədə mühüm rol oynayırdı, çox mühüm. İndi o rol yoxdur. O həmən stereotiplər pozulubdur. İnformasiya isə qabaqlar bütün yeni nəsil, böyüyən yeni nəsil. Bədii ədəbiyyat oxuyurdular, Azərbaycanda da, hər yanda da. O bədii ədəbiyyat istəyir Azərbaycan yazıçılarının yazdığı, istəyir tərcümə olunmuş ədəbiyyat. Hamısı mənəvi dəyərlər aşılayırdı. İndi o bədii ədəbiyyat faktoru çıxıb, ya da ki, o faktor ədəbiyyat varsa, orada elə şeylər aşılayırlar ki, o elə biraz da hələ bu gərginliyi artırır. Ata, ana getdi, elçi gəldi. Bunlar axı toydan sonra, bir həftə sonra, 10 gün sonra artıq o həyatla üzlədilər. Həyatın üzlə bunlar hərəsinin marağı fərqlidirsə, həyatda o informasiya şəbəkəsi, biri sosial şəbəkədə oturur, biri nə kinoya baxır, biri bir başqa. Bir də baxır ki, bunun həyat yoldaşı bunun marağına uyğun deyil, daha maraqlı adam kənarda var. Fikir dağılır, Azərbaycanda gözəl ailə olmalıdır. Bir ekspert də soruşa bilər ki, o gözəl ailə nədir? Əslinə qalsa, o ailə həqiqətən olmalıdır və bizim mədəniyyət, Azərbaycan mədəniyyəti qurulubdur ailə dəyərləri üzərində, əsrlərlə. Ailədə gərginlik olanda bizim mədəniyyət sistemimiz yerindən belə tərpəşir. Ona görə ailənin gör nə qədər funksiyası var. Təkcə bir yerdə yaşamaq məsələsi deyil. Ailə bir yerdə yaşamaq, evdə insan bir ruhi rahatlıq tapır. Hər bir ailə, insan xəstələnəndə evdə bir xəstəxanadır. Hər bir ailə fərdi körpəni cəmiyyətə hazırlayan məktəbdir. Hər bir ailə bir ilham mənbəyidir. Hər bir ailə bir məşvərət yeridir. Və belə sayanda biz bizim o dərslərdə tələbələrlə biz araşdırırıq bir 13-14-15-ə qədər ailənin müsbət belə funksiyaları var.
Biz indi baxmalıyıq ki, bax, bu funksiyaları yerinə yetirən indiki şəraitdə, indiki vaxtda bu funksiyaları yerinə yetirmək üçün bizdə hansı o əsas məsələlərdə hansı məhdudiyyətlər var? Həmişə imkanları ortaya qoyurlar, bir də məhdudiyyətləri. Bu imkanlar, bu məhdudiyyət daxilində həmin qarşımıza qoyduğumuz məqsədə necə çatarıq? Bunu eləyə bilsək, gözəl bir ailə modeli olacaq. Fərhad müəllim, qeyd edildiyi kimi son illər niqahların sayı azalıb, boşanmaların sayı çoxalıb. Yəqin sizə də bununla bağlı müraciətlər çoxdur. Əsasən nəyi əsas gətirirlər boşanmaq istəyən cütlüklər? Əvvəlcə bir giriş sözü eləmək istəyirəm. Buyurun. Təbii ki, bu verilişimizin məqsədi var hər halda. Məqsəd də budur ki, ailə dəyərlərimizi gücləndirək, o bir tərəfdən də boşanmaların sayısının artmamasına cəhd edək. Çətin bir məqsəddir. Böyük ehtimalla da bəlkə çox ciddi bir təsirimiz olmayacaq. Məsələ burdadır ki, təsir olmayacaq. Böyük ehtimalla bu sahədə üzr istəyirəm. Amma danışaq. Amma bəzən biz bu niyə qorxdum belə bir şey. Bəzən deyirik ki, cəmiyyət mürəkkəbləşir, bu məsələləri idarə etmək çətindir. Yox, yox, bunları danışmaq lazımdır. Etiraz edən eləmirəm. Məsələ baxın, bizim təsəvvür etdiyimiz klassik ailə modeli ilə bugünkü o dediyimiz çağırışlar artıq uyğunlaşmır. Bəli. Bizim ailəmiz klassik o bərk saydığımız, mükəmməl saydığımız mərkəziyyətçi bir ailə modelidir. Biz hələ də fikirləşirik ki, məsələn, ailəni dağıtmaq lazım deyil, razıyıq. 10 il əvvəl mənşət zorakılığı məsələsində deyirdi ki, buna görə ailə dağıtmazdır. Artıq fikir dəyişib, deyirik ki, yox, artıq boşanmaq olar, məsələ. Və bu getdikcə davam edəcək, əslində deyim. Yəni, bizim klassik ailə modeli biraz yumuşalacaq. Məsələ budur ki, əslində, Amerikanların da bir ailə modeli var, bərk ailə modeli. O bizimki kimi mərkəziyyətçi deyil. Yəni, biz bəlkə də bu 25%-i azaltmayacaq böyük ehtimalı, bu qalacaq. Artmamaq üçün əmə nəsə eləyə bilərik. Biz sadəcə bu bizdəki ailə modelini çalışıb uyğunlaşdırmalıq, bu yeni çağırışlara uyğunlaşacaq yoxsa yox. Mənim burada konkret bir təklifim var. Boşanmağı çətinləşdirmək lazım deyil, evlənməyi çətinləşdirmək lazımdır. Yəni insanlar birdən belə rahat-rahat evlənməməlidirlər. Onlara mən daha əvvəl demişəm bunu. Məsələ pul da almaq olar evlənən şəxslərdən. Əvvəlcə bir 100 manatda son ziyanı yoxdur. Çünki boşananda o minlərcə manat ziyana məruz qalacaq. Bir psixoloqa məcburiyyətini göndərmək lazımdır evlənməkdən. Artıq müraciətini ki, VAK şöbəsinə eləyəndə ki, mən evlənmək istəyirəm. Ondan hər ikisinin psixoloqa getməlidir. Psixoloq onlardan sıradan bir intim münasibətin, ailə münasibətindən fərqini onlara çox yaxşı izah etməlidir. Çünki bəzən insanlar həqiqətən ailə münasibətinin hansı öhdəliklər yüklədiyini çox yaxşı başa düşmürlər. Evləndikdən sonra gənc insanlar, insan ümumiyyətlə 5 ildən bir dəyərlər ümumiyyətlə dəyişir, xüsusilə gənc yaşlarında və çox fərqli bir mənzərələrlə qarşılaşır. Boşanma səbəblərində biz bilirik ki, bütün dünyada belədir, xəyanətin çox böyük bir rolu var, faiz olar, həmişə var. Xəyanət var, sonra dəyərlərin üstə düşməməsi var, insanların bir-bir anlamaması, bəzən də bəyənməməsi olur, daha yaxşı tanımadıqlarına görə. İndi siz toxundunuz o sosial şəbəkə məsələlərinə, texnologiya, ondan sonra dəyərlərin dəyişməsi, bir də gözləntilər. Bax, bu üç dənə məsələ xəyanəti də eyni zamanda həm sürətləndirir. Hətta xəyanət olmasa belə, yenə bu üç dənə məsələ, xüsusilə gözləntilərin fərqli olması, ailələrin çat verməsinə gətirib çıxardığın amillərdən birisidir. Fərhad müəllim, heç elə bir vəziyyət olubmu ki, sizə məhz sosial şəbəkənin günahkar olduğu bir situasiyayla rastlaşmısınız? Olub, rastlaşmışam təbii ki. Olub, rastlaşmışam. Mən istəyirəm, indi təzə termin ortaya çıxır. Onlayn xəyanət. Belə bir, yəni, baxın, belə bir fakt var. Tərəflər, indi cütlüklər, yəni evlənmədən də əvvəl, ilk şərtləri budur ki, mənə Facebook parolümü verəcəksən, şifrəsini verəcəksən. Yəni, oradan artıq, amma insanın da bir xasiyyəti var. Hər kəsin özünə məxsus bir sahəsi olmalıdır. Amma maraqlı bir üsulda tapıblar, cütlüklər, tərəflər eyni profildən istifadə edirlər. Hə, o da uğurlu model kimi ola bilər. O da var. Yanaşmadan asılıdır. Amma ben sizə deyim ki, müasir ailə modeli özünə məxsus bir sahə, xüsusi bir sahə istəyir ki, ora heç kim qarışmasın, ailə üzvü daxil olmaqla. Yəni, ailə münasibəti bir güvən məsələsidir əslində, bir yerdə etibar məsələsidir. Bir insanın başında, yanmadan, diyananda, yoxlayanda, eləyəndə bu həm bəzən lazımsız qısqançlıq, krizislərinə səbəb olur. Qarşı tərəfində yenə qırılmalara, özdə insanlar arasında münasibət bəzən qırılandı, onu bərpa eləmək çox çətin olur həqiqətən. Mən təbii məsələyə girişmək istəmirəm, uşaqların məruz qaldığı travmalara, boşanmalardır, o ayrı bir məsələ sahədir. Mən məsələsində bir dənə əlavə deyərdim statistika ilə bağlı. Hal-hazırda boşanmaların 10-cu, 9-cu yerdə gedənlərdən
eyni zamanda sosial şəbəkələrin və onlayn texnologiyanın inkişaf etdirilməsi kimi bizim sorğulara əsasən əks etdirilmişdi keçən il. 9-cu səbəbdir, 8-ci səbəbdir statistika uyğun olaraq. Ancaq yenə də qeyd etmək istəyirəm ki, bugünkü gün minlərdir, milyonlardan ailələr var ki, sosial şəbəkələr vasitəsilə tanış olubdur və xoşbəxt ailələrdir. Demək istəyirəm ki, internet və yeni texnologiyalar necə ki, müsbət cəhətdən dəstək olur ailə sisteminin dünyada, Azərbaycanda da eyni zamanda, o asılı da fərdlərdən, eyni zamanda da mənfi də təsir göstərə bilər. O artıq yeni texnologiyaların öz təsiri deyil, artıq fərdlərin təsiridir və əks təsiridir o texnologiyanın istifadəsindən. İstəyirəm, bir cümlə deyim mən. Yeni texnologiya barədə tez-tez mən bu barədə deyim. Yeni texnologiya ilan zəhəri kimi bir şeydir. Düzgün istifadə edəndə əla dərmandır. Aşırı istifadə edəndə ziyan verir. Biraz da çox edəndə öldürür. Aytən xanım, bugün boşanmaların səbəblərini sosioloq, digər mütəxəssislər, hüquqşünas da aydınlıq gətirdi. Psixoloji nöqtəyinə, psixologiya nə deyir bununla bağlı? Boşanmaların səbəbi və burada Fərhad mənim bir məqamı da vurguladı ki, ailə, birlikdə yaşamaq, intim münasibətlər nöqtəyi nəzərində bu sadəcə olaraq əsas şərtlərdən, belə deyək, məqamlardan biridir. Öncə bir giriş edim ki, bugün doğrudan da ailələrin boşanmağına səbəblərdən təkrarçılıq olmasın. Biz təbii ki, sosial şəbəkələri daha çox qeyd etdik. Öncə toxunmaq istəyərdim qadın psixoloji durumundan. Əvvəllər deyək ki, insan bir tək öz həyat yoldaşından xoş sözlər, nəvaziş görürdüsə, artıq bəzən baxırsan ki, müəyyən bir məsələlərdə yoldaşın evə gec gəlməsi olsun və yaxud da ki, biraz diqqətsizlik olsun, artıq onun qulağı və gözləri başqa yeni sözlər eşitmək istəyir. Və eşitdiyi bir halda, təbii ki, çox asanlıqla, rahatlıqla deyir ki, mən bugün boşanaram, sabah da səndən də yaxşı birisinə ərə gedərəm. Və görün, artıq müqayisə hansı formada gedir. Və bu zaman artıq müasir ailə və klassik ailəni müqayisə etdikdə gənc nəslin təfəkkürünün çılpaq olması önə çıxır. Və bu zaman artıq effektiv ünsiyyətin qurulmaması, yəni deyək ki, cütlüklər arasında effektiv ünsiyyət qurulmadığına görə artıq o həmin effektiv ünsiyyəti sosial şəbəkədə və yaxud digər yerlərdə axtarır. Yəni gənc nəslin təfəkkürü bugün mühafizə olunmuyor. Mühafizə olunmur. Çünki bilirsiniz, bəzən də amma belə də ola bilər ki, 10 ilin, 15 ilin, 20 ilin də ailələri var ki, artıq təfəkkür həddindən artıq həmin çılpaq bir vəziyyətdə olduqda artıq düşünür ki, yox, 20 ildən sonra da boşanan ailələr var. 17 ildən sonra da bilirsiniz ki, ailələrlə işlədiyimizə görə daha çox səbəblərin məhz bunun üzərində qurulduğu. Yoldaşım məni dinləmir, yoldaşım mənə qulaq asmaq istəmir, yoldaşım mənim istəklərimi, arzularımı, öhdəliklərimi qarşılaya bilmir. Aytən xanım, burada günahkar sadəcə qadındırmı? Yoxsa kişinin də günahı var ki, onu da oradan dinləmir. Xeyr, təbii ki, mən cütlüklər arasında nəzərdə tutduqda qadın tərəfdən nəyə görə birinci qadının psixologiyası ilə yanaşdım? Qadının eşitmək istədiyi və görmək istədiyi məqamları önə çıxartdım. Bəs görək, onda bəylərimiz nə istəyir? Azdır mı bu cür bəylərimiz ki, ailəli xanımlara, baxmayaraq ki, xanımlar dəfələrlə onlara qeyd edirlər, ailəm var, artıq nəsə yazmanı istəmirəm və bəylər tərəfindən istinadən adım adildirsə, adilə yaz mənim adımı kontaktına. Yəni, bax, bu zaman yenə də gəlir həmin ailənin dağılmasına çıxarır. Günay xanım, tərəflər arasında uyğunsuzluq, yəni pik həddə çatıb belə, yəni bu düzgün anlaşılır, düzgün ifadə olunur yoxsa? Müdaxilə eləmək istəyirəm. Mən düşünmürəm ki, bütün biz məsələləri yalnız gətiririk sosial şəbəkələrin üzərinə. Gəlin belə danışaq da, uzun müddət klassik ailə modelində qız ana tərəfindən tərbiyə olunurdu. Gündəlik ailə qayğılarını həyata keçirmək, yemək bişirmək öyrədilirdi ona, ailəni necə qorumaq lazımdır və vərdişlər aşılınırdı. İstər, istəməz klassik ailə modelində. İndi müasir ailə modelində bu tərbiyə üsulunu vermirik uşaqlara. Daha çox uşaqlarımızla nə müzakirə edirik? Onların təhsili ilə bağlı müzakirələr, şəxsiyyət kimi yetişməsi, müəyyən bir istiqamətin verilməsi.
Daha çox bu evdarlıq ənənəsindən uzaqlaşmağa da var. Sözün açıq, indi biz baxsaq bütün ailələrə, bizim hamımız bunu deyərik. Və yaxud da ki, biz əgər o vərdişləri örgədiriksə, oğlanla qıza eyni qaydada o vərdişləri örgədirik ki, mən bunu təqdir eləyirəm ki, bu insanlar bunu... Amma sizin sualınıza gələndə ki, insanlar arasında dözümsüzlük, bu yalnız ailə daxilində deyil, cəmiyyətdə, ümumiyyətlə insanların aqressiyası var. Biz əvvəlki nəslə nisbətən daha aqressivik, daha dözümsüzük bir-birimizə. Baxır, müəyyən məsələlərdə bəlkə daha dözümlüyük, amma müəyyən məsələlərdə də dözümsüzlük göstərir. Bu dözümsüz insanlar bir yerə gəlirlər, ailə qururlar və sözsüz ki, bunlar arasında da o fərqli fikirlər yaranacaqdır. Siz qız övladlarının ailədə klassik Bəli. Ailə modelində tərbiyə alması ilə bağlı məqama toxundunuz. Həmin ailədə tərbiyə alan xanım və yaxud cənab Bəli. Cəmiyyətə çıxanda özü-özünü mühafizə etmək mexanizmini formalaşdıra bilməyib? Məsələ bundan ibarət ki, biz müzakirə edərdik ki, əsrlər boyu atalar oğullar məsələsindən danışırıq. Bizim atalarımız düşündüyü kimi oğullar o cür düşünmür. Bu fərqlilik hər zaman olacaqdır. Yəni, bu fərqlilikdən o qədər də qorxmaq lazım deyil. Sadəcə, yenə də deyirəm ki, o dəyərləri müəyyənləşdirmək lazımdır ki, bizim üçün indi əsas deyil. Analar və qızlar? Analar, qızlar arasında da bu fərq var ki, Əslində, biz bunun bu haqqında... Bu təbiidir. Yəni, bilirsiniz... Oğullar ataları kimi düşünməyə başlayır, qızlardan alarıq. Fərhad müəllim, mən biraz burada icazə verin ki, müəyyən halda sizlə razılaşmayım. Nə fərqləndirir bizi? Təcrübə, yaşam, qazandığımız müəyyən həyat təcrübəsi fərqləndirir. Amma bizim hal-hazırda aldığımız informasiyalar eynidir. Çünki informasiya açıqdır da, informasiyasında yaşırıq. Sadəcə nəyə toxunmaq istəyirəm, fikri yayındırmaq istəmirəm, qayıtmaq istəyirəm sizin məsələrizə ki, mühafizə mexanizmi nədir? Yalnız biz ailə ilə uşaqları, övladları mühafizə mexanizminin qurulmasına məhdudlaşdırmamalıyıq. Burada cəmiyyət rol oynayır, icma rol oynayır, təhsil müəssisələri, məktəb rol oynayır, kütləvi informasiya vasitələrinin ötürdüyü mesajlar rol oynayır insanlara. Biz ola bilsin ki, ailəmizdə o vərdişləri qazandırırıq. Bu, çox yaxşı bir model düşündüyümüz, normal bir model, yaxşı bir vətəndaş yetişdiririk, amma bu məktəbdə silsiləli davam edirmi? Bu, icmada necə özünü göstərir? Ümumilikdə bu ailədən gəlmək istəyir ki, çünki ailə tək ana və atadan ibarət deyil, uşaqlar var orada. Ümumiyyətlə, bu uşağın biz müdafiə mexanizmini qurmuşuqmu, həm dövlət olaraq, həm də ki, ailə olaraq? Burada bu uşaq necə müdafiə olunur? Bu, boşanmış ailələrə gələndə ən çox ziyanı həm də uşaqlar çəkir. Bəs bu uşaqlarla necə işləmək lazımdır? Gəlin, bax, bu sualı Ergün müəllimələrə. Ergün müəllim, necə müdafiə olunur uşaqlar bugün? Uşaqların müdafiəsindən biz danışanda, bilirsiniz, ali qanunda konstitusiyada qeyd edilib, valideynlərin himayəsindədir. Valideynlər o qayğını göstərməyəndə dövlət himayə götürməlidir. İstənilən ehtiyacların təmin etməlidir. Acaba mən biraz başqa istiqamətə götürürüm. Bir gün Azərbaycanda uşaq müdafiə sistemi var. Düzdür, o ideal deyil. Və onu təkmilləşdirmək üçün addımlar atılacaq, bu ildə atılacaq. Keçən ildə Lanzarote Konvensiya Azərbaycan Respublikası qoşulmuşdur. Bu ildə yeni qanun qüvvəyə minibdir artıq yanvar ayın 1-dən mənfi məlumatlar, zərərli məlumatlarından qorunması ilə bağlı Azərbaycan Respublikasında uşaqların yeni mexanizmlər tətbiq ediləcək, media qurumlarda, sosial şəbəkələrdə. İstiqaməti biraz dəyişmək istəyərdim. Bir gün ailələrdə tənhalıq problemi var. Necə ki, biz 20 il qabaq, 30 il qabaq pərdə məsələsi var idi. Kişi ilə qadının arasında ailədə böyüklər icazə vermirdi ki, kişi öz övladını, oğul, qız uşağını fərqi yoxdur, qucaqlasın, yaxın buraxsın. Bir gün isə o problemi bir nümunəsində, düzdür, cəmiyyət dəyişibdir. Ancaq bir gün həmin gənc ailələrdə, o gənc ailələr, gənc vətəndaşlar, ailə quran insanlar bir-birindən ünsiyyət qurmurlar. Hansısa problem qarşılaşanda o problemi çalışılır içəridə saxlamaq, olsun sosial problem, olsun, hansısa dediyimiz kimi başa düşməməzliyi məsələsi ilə sadə bugünkü gün boşanmaya gəlib müraciət edən, lampıçıqa bağlamağa, zibil atmağa problemlə gələn müraciət edənlər var. Ona görə ki, artıq Fərhad müəllim qabaqca bildirdi, ailə bağlayanda bunlar 3 ay ərzində tanışlıq müddəti olubdur və birbaşa müraciət ediblər ailə institutuna. Və o tanışlıq müddətindən sonra bunlar bir-birini yaxşı tanımadan və hansısa problem gəlib çatanda birinci balaca problem əlləri yuxarı qaldırıb bunlar təslim olmağa hazırdılar. Sizcə nə qədər müddətdə bir-birlərini tanımağa ehtiyac var? Bizdə çox gözəl instrument var idi və bir gün də o instrumenti saxlayan var Azərbaycanda, Nişan İnstitutu var və bunu da qeyd etmək istəyirəm ki, bu institut tək bizdə deyil.
bütün tanıdığımız protestant, katolik və digər dinlərdə və ölkələrdə dediyimiz kimi Fransadır, Almaniyadır, orada çox gözəl, güclü və ailə institutları var. Həmin instrumentlərdə dediyimiz kimi o tanışlıq müddəti var və bir-birini yaxşı tanımaq xüsusiyyətləri, məişətdə birgə hansısa problemlə mübarizəni aparmaq üçün bir-birinin xüsusiyyətlərini tanıyırlar. O çox gözəl bir məqamlardan biridir. Və Azərbaycanda da burada da bu məqamlar var idi və bir gün də yaxşıdır ki, var. Demirik ki, 100% əhalidə, bütün Azərbaycanda 2 milyondan ailəsindən çoxu varsa, 2 milyonun mən inanıram ki, bir gün əksəriyyəti xoşbəxtdir, düzdür. İldə 10 min məişət zorakılığı ya da 10 mindən yuxarı bir az məişət zorakılığı problemi varsa, o 90% ailələrə şamil edilmir. Burada o pərdə məsələsi, gənc ailələrin bir-birinə tənhalıq məsələsi, övladlarla ünsiyyət məsələsidir. Övlada vaxt ayırmaqdır və bərabər şəkildə övlada vaxt. Fərqi yoxdur, qız və ya oğlan uşağıdır. Bugün 80% uşağın tərbiyəsində iştirak elədiyi qadınlardır. Kişilər iştirak edirmi o faiz dərəcəsində? Məsələ bundan başlamalıyıq. Biz özümüzdən başlamalıyıq və biz də bunu da yanaşma eləyəndə. Bir məqamı da, psixoloji məqamı da toxunmaq istəyərdim ki, Azərbaycan cəmiyyətində iqtisadi dəyişikliklərə əsasən Azərbaycan kişiləri ənənəvi şəkildə formatda çıxış etmirlər bugün. Əvvəl ənənəvi formada ailə başçısı kişi kimi qəbul edilirdisə, bugünkü gün tamamilə başqa məqamlardır, ona görə ailə sistemi də dəyişib. Bugün ailə strukturunda 70% ailələr gənc ailələrdir. 20 il qabaq, həmin statistikaya baxsaq, baba, nənə, ata, ana, nəvələr. 3 nəsil var idi bir yerdə və o hörməti, o münasibəti görürdülər. Bugün isə tamamilə başqadır. Ona görə də problem də dəyişibdir. Ona görə də biz çıxış yolunu axtaranda, biz bu yeni ailə strukturunun vəziyyətindən çıxışı axtarmalıyıq. Burada da biz dediyimiz kimi də yeni istiqamətlərdə yönətməliyik. Bugün ailələrdə sevgi çatışmır. Biz əsas məsələ budur. Biz ailələrdə sevgi yoxdur. Ailə məsələsində sevgi yoxdur. Biz indi 50 il bundan əvvəl də sosial məsələlər vardı, problemlər vardı. Heç elmi araşdırmalar da yox idi. Deyirik ki, ailə modeli möhkəm idi, ailə dəyərləri möhkəm idi. Onda heç elmi araşdırmalar da yoxdu. Sosioloqlar da yox idi, psixoloqlar da yox idi. Bizim ailələrimiz möhkəm idi. Nə var idi? Sevgi var idi. İki gənc arasında möhkəm sevgi. Nə var idi? Dözümlülük var idi. Ailələr evin kişisi, evin gəlini dözürdü. İndi deyildi burada, adi bir məsələdən örtüb problem yaradırlar. Boşananların çoxu elələri var ki, 5 ay nikahda olublar, 6 ay nikahda olublar, boşanırlar. Həmin dözümlü valideynlərin övladları bəs niyə dözümsüzdür? Xanım çox gözəl buyurdu, o müəyyən adət ənələr var, körpə yaşından biz onu balalarımıza öyrətməliyik. Birinci, zəhməti, evdarlığı, ailəyə münasibəti, axsaqqala, ağbaçaya münasibəti öyrətməliyik biz. Bunu öyrətmirik indi biz. Uşaq da tulluyuruq bir hadisa bir dayanın üstünə, gəlir ona xaricdən gətirib o dayıya biz 10.000 manat pul veririk, deyirik ki, mənim uşağımı böyüt. Filippindən gətirirlər, Koreyadan gətirirlər, nə bilim, başqa ölkələrdən gətirirlər. Əlinə planşet verirlər, atırlar o tərəfə. Tulla get, özü gedir, başlayır, öz işi ilə məşğuldur. O uşaq nə olasıdır? Səhər o ailədə tərbiyə alan uşaq sevgi olmayacaq onda. Onda məhəbbət olmayacaq. O bilməyəcək ki, ər nədir, ərə xidmət nədir. Orada böyüyən oğlan bilməyəcək ki, qadına hörmət nədir, qadına məhəbbət nədir. Ona görə də ailə dağılmalıdır. Mən sual verim də, onlara deməklə ki, sev, ailə qur olmaz axı. Mümkün deyil. Bu sevgi bir nəticədir. Bu, bax, həmən bayaq dediyimiz, o bədii ədəbiyyat yoxdur, həmən filmlər yoxdur, həmən evdəki ata-ana tərbiyəsi yoxdur. Əməl, sevgi nəticədir deyəndə nəyi başa düşməliyik? Nəsə deyim, mühit təsir eləyir, bir. İnformasiyalar təsir eləyir, iki. Dəyərlər təsir eləyir, bunun nəticəsində. Və insan, bax, özünüz fikirləşin. Yəni, bəlkə ailə sevginin nəticəsi olmalıdır. Yox, indi belə deyək də, bax, orada qarşılıqlı, belə demək olar. Çünki öz-özünə, bax, indiki nəsildə, ki, niyə sevgi, bax, əvvəlki qədər ki, deyil. Çünki bu nəyinsə nəticəsidir də, bu həmən dediyim o faktora gedib, çünki insan həmən insandır. Əgər insanda o sevgi mexanizmi elə-belə yüksək olurdusa, elə o vaxt olardı indi. Deməli, bu eyni zamanda. Mən dediyim o faktorların təsiri nəticəsində. Qabaqlar deyək ki,
insanlar, bir çox insanlar bir başqa rayonuya ailə qurmaq istəmirdi. İndi nə ki başqa rayonuya? Ya ayrı bir irqdən adam görəndə küçədə bu qaçırdı. İndi bu şeylər dəyişib, bu stereotiplər dəyişib. Onun da təsiri olur deyirsiniz. Bəli. Mənim, başqa irqdən ailə qurmağın da təsiri var. Axşama kimi o filmlər kimi, o filmlərə baxanda həmən başqa irqlər də eyni zamanda doğmalaşır. Orada olan o normativlər də, dəyərlər də gəlir həyata. Evdə ər-arvada da deyə bilmir ki, bu olmaz. Deyir, onlar niyə olmur? Onu deyir, gedir sosial şəbəkədə oturur, ya bir ayrı şeydə rəfiqəsindən danışır, deyir, olar. Ona görə biz indi tamamilə işləri elə başqa istiqamətdə qurmalıyıq ki, insanın daxilindəki potensial hərəkətə gəlsin. O istədiyimiz model ortaya qoya bilək. Ona görə mən bax elə sizdən də çox xahiş edərdim, komite, Ailə Qadın Uşaq Komitəsi də, başqa uyğun qurumlarda. Biz bir yaxın vaxtlarda aydınlaşdırmalıyıq. O yaxşı ailə nədir? Onun o göstəriciləri hansıdır? 1, 2, 3, 4, 5. Onları biləndən sonra harada məhdudiyyətimiz var, onları asan tapacağıq. Məqsəd aydın olmadan heç bir sahədə uğur mümkün deyil. Gərək o məqsədi biraz aydınlaşdıraq. Fəxrəd bəy, buyurun. Mən təklif edirəm konkret şeylər danışaq. Vaxtımız çünki məhduddur. Konkret sual budur. Nişanlığa toxundunuz. Mənim düşüncəm budur ki, nişanlıq hal-hazırda şəraitə cavab vermir. Nişanlıqdan cəmiyyətin gözləntisi. İki nişanlı insan mütləq evlənəcəyi gözlənilir və nişan pozlarında bunlar sanki boşanmış kimi bir təsəvvürat yaranır. Yəni, hesab edirsinizmi ki, nişanlığa baxış dəyişdirilməlidir? Yəni, nişanlıqdan gözlənti də dəyişdirilməlidir? Bəli, nişanın qaytarıb sözü ağır bir sözdür. Bunlar tanış olub göstərək ki, birbirine uyğun gəlmirlər. Qaytarmalılar da nişanlıq. Yox, oldu ya. O terminin özü. Mən sizi əslində müdafiə edirəm. Deyirəm ki, o institut özü işləmir indi. İndi qabaqlar belə idi ki, o nişanlı, insanlarda belə bir ki, mənim evləndiyim insan, ya oğlan da göstərir, başqası ilə görüşməməlidir. Yəni, ilk dəfə məni görməli. Yəni, bu stereotip 30 il bundan qabağa qədər var idi bizdə. Və indi nişanlı olan da bu demək ki, artıq bu kiminlənsə görüşüb, yəni ünsiyyətdə olub. Artıq bu sanki bir qədər o qabaqçı normalara nisbətən minus sayılır. Birinci, Azərbaycanda stereotiplər dəyişibdir. Münasibət cəmiyyətdə, Aqsaqqal dediyi kimi, bugün nişana və ikinci, üçüncü nigaha dəyişibdir tam şəkildə. Bugün Azərbaycan cəmiyyətində çox yaxşı məqamlar var. Bir tərəfdən itiririk, bir tərəfdən qazanırıq. Tənhalıq probleminin aradan qaldırılması üçün Azərbaycan cəmiyyətində özündə dəyişiklik biz görürük ki, ola bilər ki, birinci dəfə nigah bağlayıbdır ailə və həmin ailə xoşbəxt olmur. Həmin ailə xoşbəxt olmur və hətta ki, hələm ki, övlad da doğulmayıbdır. Onlar qərara gəlirlər ki, düzdür, boşanma problemi bizdə Azərbaycanda etik davranış qaydanın boşanmadan çox faiz az olur. Yenə də bunu insanlar boşanlar və gələcəkdə ikinci dəfə ailə qururlar və üçüncü dəfə ailə qorurlar. Statistika görə onların artımı çoxalıbdır və bu ailə sistemin qorunmasına yönəldilibdir. Bu yaxşı bir sistemlərdən biridir. Ümumiyyətlə əsas məqam çoxalıbdır. İkinci və bəli, ikinci nigahların sayı çoxalıbdır və bu gözəl bir rəqəmlərdən biridir ki, ailə sisteminin qorunmasına. Söhbət getmir ki, boşanma yox. Boşanmanın qarşısı alınması üçün preventiv tədbirlər, stimullaşdırıcı, bərkitmə işləri, psixoloji dəstək mexanizmləri işləməlidir. Peşəkar sosial işçilər və psixoloqların sayı, hətta ailə hüquqşünaslarının qat-qat qıtlığıdır. Bugün Azərbaycanda biz mərkəzlərin sayını görə bilərik sosial və psixoloji işlərin, ancaq çox qıtlıqdır, xüsusilə də peşəkar. Bu sahədə nümayəndələrin hansı ki fəaliyyət göstərdilər və xidmət göstərdilər və mediasiya haqqında qanun da qəbul edilibdir. Və bu bir gözəl nümunələrdən biridir ki, bugün Azərbaycan cəmiyyəti özü o stereotiplərlə mübarizə aparır və bugünkü ailə qururlar. Hətta mən sizə inandırım ki, xoşbəxt ailələr də var, həmin ailələrdə doğulan uşaqlar da var. Hər şey ola bilər. Biz deyə bilmərik bugünkü cəmiyyətdə yol hərəkət qaydalarını pozanda valideynlərdən biri rəhmətə gedə bilər. Və təzə bağlanan nigah münasibətləri orada böyüyən uşağın xoşbəxtliyinə təsir edə bilər. Əsas məqsəd də uşaqların ailədə böyüməsindən məqsəd daşıyır. Və bu məqamlar birgə aparılır. Ancaq yenə də biz qayıtmalıyıq mərkəzə və problemlərin, ünsiyyət problemlərini biz qeyd etdik. Alkoqol, içkilərin, narkotik vasitənin istifadəsinin artımı, ailə boşanmasının təsiri. Bir məqam da var, bugün Azərbaycan qadını mənşət zorakına barışmır. Və Azərbaycan qadını bugün özü müstəqil şəkildə, əmək haqqı alaraq müstəqil şəkildə cəmiyyətdə özünü təmsil edə bilir. Bu, insan hüquqları müdafiə sisteminin inkişafı deməkdir.
Biz bir gün demokratik, qanuni dövlətdə yaşayırıqsa və bu prizmaları, prinsipləri müdafiə etmək istəyiriksə, onu qadın hüquqlarını müdafiə etməliyik. Və bugünkü gündə bizim məqsədimiz sağlam ailədir. Bizim ekspertimiz bildirdi, yaxşı ailə yox, üzr istəyirəm, sağlam ailə. Sağlam ailə də BMT-nin qaydalarında qəbul edilibdir və onun indikatorları müəyyənləşdirilibdir. Sağlam ailənin hansı məqamları, psixoloji, hüquqi məqamları və digər indikatorlar nəzərə alınmalıdır. Və sağlam ailənin nə təyin edilməsi və sağlam ailənin müdafiə edilməsi üçün dövlət tərəfindən və eyni zamanda cəmiyyətin bütün hissələri, qeyri-hökumət təşkilatları, media tərəfindən təsir böyüdü. Bir məqamı da mən xahiş edirəm, qeyd etmək istəyirəm ki, bu çox vacib məqamlar, bugünlərdə də bunun vacibliyi var. Bizim çox təəssüf olsun ki, bəzi media qurumları zorakılığı təşviqat edirlər. Çox təəssüf olsun ki, bugün zorakılığa məruz qalmış şəxslərin, uşaqların, qadınların, hətta zorakılı faktlarını da göstərirlər. Çox təəssüf olsun ki, həm də eyni zaman vətəndaşlara toxunmuram, vətəndaşlar biraz böyük mövzudur. Media qurumları bugünkü gün həmin çərçivədə dediyimiz kimi Azərbaycan Respublikası milli qanunvericiliyi pozurlar, beynəlxalq konvensiyaları pozurlar o addımları atanda və vətəndaş hüquqlarını pozurlar. Ona görə də bu sahədə dediyimiz kimi yanvarın 1-dən yeni qanunvericilik müddəaları qəbul edilibdir. Fevral, mart aylarında Nazirlər Kabinetinin qaydaları çərçivəsində yeni indikatorlar müəyyənləşdiriləcək. Media qurumlarının fəaliyyəti istiqamətində uşaqların və qadınların və ümumiyyətlə cəmiyyətdə işıqlandırma qaydalarına təsiri haqqında və onun çərçivəsi dediyimiz kimi bu meyarlarda dedilmiş ki, demokratik cəmiyyətin qurulması istiqamətində biz addımlar atılacaq. Və çağırışımız da media qurumlardan ondan ibarətdir ki, siz jurnalistlərin etik davranış qaydalarını pozmayaraq, hansı zorakılıq faktı işıqlandırılanda qurbanın üzü, zorakılıq faktın üzüstəm, cəsədlərə qədər göstərilir artıq bir gün. Baxmayaraq, həmin gecə çıxardılır, cəsədlərə qədər göstərilir və bunun da biz qarşısı almaq. Cəmiyyətdə bu yoxdur və mən çox şadam ki, bugünkü gün sizin kimi kanal var ki, nümunəvi, digər media qurumları var ki, bugün Azərbaycan və onlar üçün nümunəsiz ki, bu işin aparılması qaydası və ümumiyyətlə təşviqat kampaniyaları. Çox sağ olun. Necə ki, ortada konkret platforma müəyyənləşməyib, konkret fəaliyyət proqramı, yol xəritəsi aydın deyil. O kütləvi informasiya vasitələri, o media qurumları, onlar üçün de aydın deyil, nə eləmək lazımdır. Ortada platformamız aydın olandan sonra, onda aydın olacaq ki, kütləvi informasiya vasitələri, o media qurumları, başqaları hansı hərəkəti eləyəndə ümumi işə fayda verirlər, hansı iş eləyəndə pozuculuq fəaliyyəti daşıyırlar və ona təbii ki, cavabdeh olmalıdırlar. Ona görə çox tez bir zamanda biz çalışmalıyıq ki, ortada elmi təminatdan, elmi əsaslarla konkret platform olsun. Etik normalar var. Hər bir insan bu etik normalara əməl eləməlidir. O şəbəkədə oturan, o saytda oturan adam bilməlidir ki, ailələrin həyatına qoşulmaq, insanın həyatını eybəcər şəkildə təsvir eləmək, söyüş söymək, əxlaqsız hərəkət eləmək əxlaqa ziddir. Bunu hər bir insan bilir. Bunu eləyirsə, bunun üçün elm araşdırma lazım deyil. Bu insan bunu başa düşür. Amma bunu eləyir də bu. Bax, indi bax, etmə deməmək. Yox, etməmək yox. Bu Azərbaycan vətəndaşıdır. Bilirsiniz, o qədər pis təsir eləyir ki, indi bizə burada deyilir, biz ailəmizdən söhbət aparırıq, öz ailəmizdən. Hər birimizin ailəmiz bizim üçün əzizdir. Kim istəyər ki, öz ailəsi haqqında, bax, belə eybəcər şayələr yayasın. Ancaq bunu eləyən adamların çoxu ali təhsillərdir, o şəbəkələrdə oturan, oranı idarə eləyənlər. İnsanların əxlaqın, mənəviyyatın təmiz pozu qoyurlar ortalığa. Elə televiziyalarımıza, elə bədii filmlər göstərirlər ki, elə eybəcər bədii filmlər, elə şeyləri təbliğ eləyirlər ki, ora baxan o gənc gəlin deyir ki, doğrudan elə mən İngiltərəyə geçsəm xoşbəxt olacaq. Bəyim, nəyə nəzərdə tutursunuz? Yox, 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 sizdən uzaqdır bu. Burada da deyildi. Sizdən anlayıram. Məhz filmlərdə, musiqilərdə filmlərdə bəzi verilişlərin elə özündə nə təbliğ olunur? Bəzi proqramlarda elə məsələlər təbliğ oldu ki, tamam bizim ailələrimizə bu ziddir. Böyük kiçik məsələsi yerin bilmir. O teleseriallar var. Başdan ayağa qaynana tənqid olunur, baldız tənqid olunur, yezdə tənqid olunur. Hamısı söyüşdür. Yaxşı, bu evdə bir sağlam adam olmadı mı? Bizim gənclər buna baxırlar. Baxanda onlardan bir nümunə götürürlər. Bilirsiniz, hər bir vətəndaş bilməlidir ki, Azərbaycan cəmiyyətində yaşayırsa, bu cəmiyyətin sağlamlığına xidmət eləməlidir. Hər bir insan bilməlidir ki, bizim ailəmizi biz qorumalıyıq. O ailə dəyərlərini biz qorumalıyıq. Onu qorumaqdan üçün biz
hərəkətimizi bilməliyik, sözümüzü bilməliyik, yerimizi bilməliyik. Aydın xanım, sualımız sizədir. Bax, Ergün müəllim ailə daxili zorakılıqdan danışdı. Bu zorakılıq təbii ki, ən çox uşaqlara təsir edir. Bax, bu hallar onların gələcək həyatında hansı fəsadlara yol açır? Hansı diaqnoz qoyulur ümumiyyətlə onlara? Ümumiyyətlə, ailələr arasında hər hansısa bir zorakılıq baş verirsə, təbii ki, bu uşaqların ilk olaraq stres halının yaşamasına gətirir, çıxarır. Həm övladlarımız informativ stresləri alırlar, həm emosional stresləri alırlar. Təsəvvür edin ki, artıq bir ailədə əl qolundan olan davalardan deyək və yaxud da ki, heç ailədə işlənilməyən nalayiq söhbətlərdən mi deyək, valideynlərin bir-birinə qarşı hörmətsiz yanaşması mı? Yəni, bunların hər birisi artıq uşağın içərisindəki bir qorxu, bir həyəcanın və eyni zamanda itirmək qorxusunun yaranmasına gətirir, çıxarır. Və görürsünüz ki, bu cür uşaqlarda daha çox selektiv mutizmlər önə çıxır. Hətta onlar dərsdə belə öz bilikləri nümayiş etdirə bilmirlər. Lövhə qarşısında belə danışa bilmirlər. Ətrafdakı hər kəsdən müxtəlif əl hərəkətlərini gizlədərək içinə və bu zaman artıq bizim müəllimlərimiz də çox diqqətli olmalıdırlar. Biz bəzən gözləyirik ki, bütün təlim tərbiyəni ancaq biz məktəbdən almalıyıq. Çünki övladımızın ikinci şəxsiyyət devri məhz 6-7 yaşına düşdüyünə görə artıq o ikinci şəxsiyyət devrində formalaşır. Formalaşdığı bir zaman artıq formalaşmış bir uşağı biz məktəbə, cəmiyyətə, müəllimə təhvil veririk. Və gözləyirik ki, 7 il müddətində biz övladımızı sosiala adapta edə bilmədiyimiz bir halda elə siniflər var ki, orada 40-a yaxın, 45-ə yaxın uşaqlar olur. Və bunların hər birisinə müəllimə təbii ki, o formada yanaşa bilmir. Və bu zaman artıq məktəbin psixoloqu çox diqqətli olmalıdır. Biz öncə deyək ki, uşaqlar özünə qiymətləndirmədən başlayırıqsa, onların bizə gətirdiyi ana dilindən, riyaziyyatdan, oxudan olan qiymətlər olmamalıdır. Sosiala cəmiyyətə adaptasiyadan olmalıdır. Bu da təbii ki, məktəbdə ən əsas olaraq psixoloqların üzərinə düşür. Bəlkə də çox gözəl olardı ki, məktəb psixoloqları hətta 3-4 etapa ayrılsınlar. Onların İlkin şəxsiyyət devrində. Valla, bugün onların fəaliyyətləri sadəcə olaraq psixoloji xəritəni qurmaqdan ibarətdir. Və görək biz bu jurnalda psixoloji xəritəni necə qururuq və uşaqlarla təklikdə olan söhbətlər olmur. Və olarsa belə, qısa bir müddətdə bir də baxarıq ki, məktəbdə, sinifdə artıq onların problemləri müzakirə olunur. İndi bilirsiniz ki, WhatsApp qruplarda var valideynlərin yaratdığı qruplar. Bir övladımızın, valideynin hər hansısa bir problemi varsa dərhal orada önə çıxır. Çıxdığı zaman isə artıq övladlarımız bundan xəbərdar olurlar və məktəbdə həmin uşağa qarşı biganə yanaşmalar, laqeyd yanaşmalar və yaxud da ki, bir nifrət olaraq bir yanaşmalar olur. Və bunun da nəticəsində yenə də bizim övladımızın həmin o şəxsiyyət devrində olacaq onların gələcək ən çətin dönəmi deyək ki, yeniyetməliyə düşdüyü zaman bir də baxarıq ki, doğrudan da çox böyük bir problemlər yaşayırıq. Burada bir məqam var. Yəni, biz boşanmaları müzakirə etdikdə ailədə ən çox boşanmalardan ziyan görən uşaqlar olur, övladlar olur. Burada aşkar təzyiqlə yanaşı, ailə daxili münaqişə boşanmaya qədər olan dövrdə şüuraltı təzyiqədə uşaqlar məruz qalırlar. Bax, bu bugün üçün nə dərəcədə böyük problemdir? Bizdə biraz mədəni formada boşana bilmirlər. Yəni, uşaq intiqalma vasitəsi halına çevrilir. Yəni, manipulasiya aləti nə? Manipulasiya tamamilə düzdür. Bu, həm alimentin, yəni, məsələ, qadın uşağı kişiyə göstərməməyə çalışır, ünsiyyət hüququnu kəsir. Kişi də öz növbəsində aliment ödəməməyə çalışır. Və uşaqlar bu intriqanın tam ortasında qalırlar. Dəfələrcə, yəni, insanlara deyirik ki, yəni, mədəni şəkildə boşanın. Hər bir uşaq hiss eləməlidir ki, onun atası da var, anası da var. Hər iki tərəfin sevgisini də almalıdır, düzdür. Məsələn, elə atalar var ki, onlar uşağına laqeydlik göstərirlər.
Amma yenə çox hallarda görmək olur ki, məsələn, ata uşaqla ünsiyyət hüququnu davam etmək istəyir, amma qarşı tərəf buna maneə törədir. O da özünə görə intiqam alır kişidən. Yəni hesab edir ki, bu onun həyatının dağıdır, puç eləyib verdiyi sözləri yerinə yetirməyib eləmir. Yəni övlad qurbandır. Övlad burada qurban kimi çıxış edir artıq. Əvvəl mən çox üzr istəyirəm, bir məqama toxunum. Təsəvvür edin ki, biz bu gün övladlarımızı artıq aliment davasına doğru sanki tərbiyə edirik. Uşaqlarla söhbət edərkən onlar deyirlər, atamı məhkəməyə verəcək, o necə lazımdırsa alimenti ödəyəcək. Və buradan üst tuturam. Əziz xanımlar, gözəl analar, siz bugün övladlarınızı buna doğru apardıqda, siz övladınızın gələcəyini düşünmürsünüzmü? Və sizin sabah övladınız ali təhsil alaraq, hər hansısa bir, deyək ki, cəmiyyətdə statuslu öz sözünü deməyə çəkinəcəkdir. Ona görə çəkinəcəkdir ki, dərhal deyiləcək ki, sənin atan cinayət məsuliyyətinə cəlb olunub. O, açılana qədər ki, sənin atan hansı səbəbdən cinayət məsuliyyətinə cəlb olunub, artıq övladımızda nə yaranır? Frustrasiya yaranır. Və gözləyir ki, mən oxudum. Frustrasiya, yəni gözləmə mövqeyində yaranacaq şiddət. Yəni, insan gözləyir ki, bugün mən oxudum, bitirdim, ali məktəbi bitirmişəm, gözəl bir işlə təmin olunacağım və bu zaman artıq onun qarşısına çıxacaq maniyədə arzuları puça yenir. Və Freydin nəzəriyyəsi deyir ki, bugün arzuların puça yenirsə, sən artıq bir nevrozsan. Və bugün biz gənclərimizə baxaq. Nə qədər bizim nevroz gənclərimiz var? Nə qədər nevrodistimiya? Məncə, biz şuraltı səddən daha çox danışmalıyıq, yoxsa? Şuraltı bilirsiniz necədir. Yəni, onu edərkən valideyn, övladında bu şuraltı artıq bir baskını yaratmış olur. Çünki onun ilk olaraq, ilk addımını ataya qarşı qalxması, atanın qohumlarına qarşı qalxması və görürsünüz ki, artıq müdafiə oluna bilmir. Müdafiə də olmadıqda, təbii ki, sabah öz övladı artıq özünü müdafiə edə bilmir. Nigar, əslində biz səndən bu sevgi sözünü istifadə etməməyi qərara almışdıq ki, yəni məhz qonaqlarımızın dilindən bu ifadə çıxsın. Biz artıq verilişin sonuna yaxınlaşırıq. Məlum oldu ki, məhz kökündə sevgisizlik dayanır və hər şey məncə ilə sevgi ilə mümkündür. O nəticədir, onu bilək. Səbəb deyil, o nəticədir. O nəticədir. O nəticədir. Mənəvi dəyərlər sistemi normal olanda sevgi olur. Mənəvi dəyərlər. Mən bir vacib şeydən danışmaq istəyirəm, burada səsləndi də o. Bax, bütün indiki qərb ölkələrində, elə laf başqa uzaq şərqdə də, sosial işçiyə böyük ehtiyac var, bax, burada da. Bizim cəmiyyətdə hələ isə axıra kimi anlaşılmır ki, sosial işçi nədir. Amerikada kongresmenlərin bir çoxunun o tərcümə halını qaldırıb baxanda çoxu sosial işçilər də olar. Ya məmurların böyük hissəsi. Biz bugün yaxşı keyfiyyətdə sosial işçilər yetişdirməliyik. Bir də necə ki, sahə müvəkkilləri yoxdur, polislər. Bax, onun kimi sahələr üzrə sosial iş xidməti olmalıdır. Məktəbdə, Aytan xanım indi bayaq deyirdi, artıq bir psixoloq o məktəbin öhdəsindən gəlmək gücündə deyil. Bir qrup işləməlidir orada. O sosial iş xidməti olmalıdır. Bugün bizdə yaxşı, yüksək səviyyəli sosial işçilər yetirmək və sosial iş xidmət qrupları yaratmaq lazımdır. Xidmətlər o təhsil sistemində də və məhəllələrdədir. Ceyhun, düşünürəm ki, çox maraqlı müzakirəmiz getdi və boşanmaların, ayrılıqların, ailə dəyərlərin qorunmamasının səbəbləri açıqlandı. Və mən isə hiss edirəm ki, biz bu mövzunu bir dəfə də müzakirə eləyəcəyik. Bəli, ehtiyac var məncə də və sonuncu sualımı bütün qonaqlara vermək istəyirəm. Sizcə ailə dəyərlərini cəmiyyətdə aşılamaq üçün nə etmək lazımdır, nə edilməlidir? Buyurun, Fərhad müəllim, sizdən başlayaq. Bir, nigah müqaviləsi. Çox lazımdır, evlənmədən əvvəl. Təklif eləmək lazımdır dəfələrcə. Onda insan yaxşı-yaxşı düşünür, mən niyə ailə qururam. Ondan sonra psixoloqla məsləhətləşmək çox ciddi olan məsələdir. Onu eləmək lazımdır. Biraz prosedurları çətinləşdirmək lazımdır. Qısa deyəcəm bu qədər. Evlənmənin prosedurunu çətinləşdirmək lazımdır. İnsan yaxşı-yaxşı fikirləşsinlər evlənmədən əvvəl. Tahir müəllim, buyurun. Hər bir kəs özünü vətəndaş borcun yerinə yetirməlidir. Bilməlidir ki, Azərbaycan vətəndaşıdır. Bu Azərbaycan ailəsi də bütöv olmalıdır, təmiz olmalıdır. Aytən xanım, sizin yekun fikirlərinizi eşidək. Mənim fikrimcə, Azərbaycan ailəsi məhz ailənin axşam yeməyinin bir yerdə olmasından başlar. Nə qədər ki, xanımlarımız düşünəcəkdir, mən o molda, bu molda yemək yiyib gələcəm, mən toxam, o da başqa dostlarına yiyəcək, ailədə münaqişələr çox olacaqdır. Buyurun, Əhməd bəyim.
indiki vaxtda mürəkkəbləşən cəmiyyətdə kiçicik bir işi görmək üçün də elmi təminat olmadan o uğurlu olmur. Çox belə təcili bir vaxtda, belə qısa bir vaxtda bəlkə müsabiqələr elan eləmək olar, bəlkə qeyri-hökumət təşkilatları bu istiqamətdə layihələr ola bilər. Ortada çoxlu nümunəvi ailə modelləri, o platformaya aid çoxlu layihələr olmalıdır ki, biz həmən o bayaqdan da dediyim elmi təminat əsasında bu sahədə görəcəyimiz işləri müəyyənləşdirməliyik. Günel xan, buyurun. Biz nə qədər ailə modeli, nə doğrudur, nə səhvdir danışsaq da yekun bir nəticəyə gəlmək çox çətin olacaqdır. Amma mən düşünürəm ki, yalnız ailə üçün deyil, bir cəmiyyət üçün Azərbaycan dövləti ailə modelini qorumaq istəyirsə, mütləq qanunun aliliyinə riayət olunmalıdır, insanlar eyni hüquqlu olmalıdır və mütləq biz baxmalıyıq ki, hansı dəyərləri biz daşıyırıq. Düşünürəm ki, hər şeyin başında insan mərkəzli inkişaf durur. O platforma aydın olmadan biz bilməyəcəyik ki, bizə hansı qanunlar lazımdır ki, onlara da əməl eləyək. Yoxsa elə belə hansısa bir qanun götürdüyü onun aliliyinə əməl eləyək, yox. Məsələ ondan ibarətdir ki, bu dəyişiklik, qloballaşma təbii bir prosesdir. Siz hansı platforma hazırlasanız da o təbii olaraq müəyyən dəyişikliklərə gətirəcək. Biz tamam başqa bir mühitdə yaşayırıq, dünya qloballaşır, inkişaf gedir. Biz informasiyanı başqa yerlərdən alırıq. Bizim klassik modeldə ilişib qalmağımız heç nə bizə verməyəcəkdir. Biz yeni model hazırlasaq belə, o model yenə bir 5 il sonra yenidən dəyişəcəkdir. Ona görə biz modeldən daha çox dəyərlər silsiləsini müəyyənləşdirməliyik ki, hansı dəyərlər bizə vacibdir, biz o dəyərləri saxlayaraq, o dəyərlər silsiləsini formalaşdıraraq bir şey əmələ gətirək. Burada nə qədər müzakirə eləyirik, kollektivçilikdən çıxmış bir cəmiyyətdir, biz indi fərdiçilik üzərində dayanırıq. Ona görə də bütün bu problemlər təbii olaraq yaranacaqdır. Biz bunun sadəcə müəyyən qədər preventiv addımlar ata bilərik. Bunu da atacaq yalnız ailə institutu deyil, dövlət bunu eləməlidir. Aydındır. Axı bu qanundur, layihələrdir, dəyərlərdir. Bunun bir fəlsəfəsi, bunu bir təhlil edib sonra aydınlaşdıracaqlar. Əhməd müəllim, siz bayaq deyir sizə kütləvi informasiya vasitələrində. Sizin sadaladıqlarınız, Tahir müəllim də sadaladıqlar, hamısı zaten qanunda var. Sadəcə ona görə bugün kütləvi informasiya vasitələri ona əməl eləmir ki, cəzasızlıq var. Əgər cəza verilsəydi vaxtında o uşağın üzünü göstərdiyinə görə bu hal olmayacaqdı. Elgün müəllim, buyurun. Bugün səsləndirilən bütün ekspertlərimiz tərəfindən, hörmətli ekspertlərimiz tərəfindən bütün məsələlər bir-birini əks etdirir və dəstək olur. Heç bir-birində qarşı deyil. Platformada və digər məsələlərdə burada düzgün istiqamətdir. Bir dənə məqam əlavə etmək istəyərim. Nigaha daxil olanda məsuliyyət hissi bərpa edilməlidir. Bugün məsuliyyət hissi çox təəssüf olsun ki, gənc ailələrdə nigah bağlayanda istədiyimiz səviyyədə deyil. Bu bir. İkinci məsələ ünsiyyət məsələsi. Ünsiyyəti açıq müzakirədə olmağın ailədə, ailə üzvləri arasında bu da istənilən şəkildə deyil bugünkü gün. Bu da olmalıdır. Ona görə də biz də həmişə mediator rolunda həm hüquqşünasların, həm eyni zamanda psixoloqları görürük. Bu işdə dəstək olan artıq yeni 10 illiyə biz daxil oluruq, 20-ci ildəyik və bu növbəti problemin aradan qaldırılması dəstək olacaq. Bir məqam da var. Ailə strategiyasının layihə hazırlanıbdır və o Azərbaycan Respublikasının 5 illik ailə sisteminin strukturunu müdafiəsinə yönələcək və orada da bütün bu sahədə mediadır, qeyri-hökumət təşkilat, dövlət qurumlarıdır, beynəlxalq təşkilatlarıdır, bütün aktorlar iştirak edəcək bu prosesdə. Bizim məqsədimiz sağlam ailədir və sağlam ailənin təmin edilməsi məqsədi ilə dediyimiz kimi də hər vətəndaşın, cəmiyyətin nümayəndəsinin çox böyük məsuliyyəti olmalıdır və var bugün də. Ona görə dediyimiz kimi biz məişə zorakılığına yox deməliyik, ailədə zorakılığa yox deməliyik, ailədə dost münasibətlərin qurulmasına görə dəstək olmalıyıq. Bütün qonaqlarımıza dəyərli fikirləri və gəldikləri üçün təşəkkür edirik və Ceyhun, düşünürəm ki, artıq proqramımızı yekunlaşdırmalıyıq. Fikrimcə, ailə dəyərlərini qorumaq, ailə üzvlərimizi sevməkdən, onlara diqqət göstərməkdən, bir-birimizi başa düşməkdən başlayır. Bax, elə indi, bax, bu anda ailə üzvlərinizə sarılaraq onları çox sevdiyinizi demək məncə kifayət edəcək. Sağlam ailə dedikdə bir neçə sual ünvanlayırıq. Mən kiməm, mən səninlə kiməm? Və biz birlikdə kimik. Çünki gələcəkdə həyata gətirəcəyimiz övladların qarşısında məsuliyyətimiz var. Gələn həftə yenidən görüşəcəyik.